Salam hörmətli tamaşaçılar. Bu gün sizinlə Kanal 13 İnternet Televiziyasının efirində Azərbaycanda mədən hasilatına şəffaflıq təşəbbüsü ilə bağlı müzakirə aparacağıq. İlk öncə məlumat verim ki, bu müzakirə Bərabər İmkanlar Mərkəzi İctimai Birliyinin həyata keçirdiyi ölkəmizin sərbətlərindən vətəndaşlarımızı xəbərdar edək adlı layihə çərçivəsində həyata keçirilir. Xatırladım ki, layihəmiz Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarının dövlət dəstək şurasında tərəfindən dəstəklənmişdir. Layihə çərçivəsində 4 rayonda, Ağdam, Bərdə, Neftçala və Tərtər rayonlarında maarifləndirmə sessiyaları keçirilmişdir və layihədə nəzərdə tutulmuş 2 internet televiziya çəkilişlərindən birincisini bu gün sizinlə həyata keçirəcəyik. Və bu gün sizinlə biz mədən sənayesində şəffaflıq təşəbbüsü prosesinin inkişafı və standartların təkmilləşdirilməsi mövzusunu müzakirə edəcəyik. Studiyamıza bu sahədə mədən sənayesində şəffaflıq təşəbbüsü sahəsində kifayət qədər tanınmış mütəxəssislər dəvət olunubdur. İqtisadçı ekspert Azər müəllim Mehdiyev və eyni zamanda Neft Araşdırmaları üzrə Mərkəzinin rəhbəri İlham Şaban. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Birinci, ondan başlayaq ki, mədən sənayesində şəffaflıq təşəbbüsü prosesinin gedişatında standartlar necə əmələ gəldi, necə formalaşdı və əsas tərəflər nədən ibarət idi? Rəhmən, əvvəla ilə ondan başlayaq ki, standartlar yox, standart. Bu bir standartdır, doğrudan. Yəni, bu məliyyət nədən ibarətdir? Bu, mədən sənayesində şəffaflıq təşəbbüsü üzrə üz ölkələrin hesabat hazırlanması standartıdır. Standartın içində tələblər var. Yəni, bu sadəcə olaraq yanaşmada niyə cəmi işarə, cəmi formasında olmaz? Çünki istənilən yəni, belə deyək, istehsal proseslərində, digərlərində standartlar olduğu kimi, bu da bir standartdır. Və o standartın içində konkret tələblər qoyulub ki, hesabat, ümumiyyət MHT prosesi ölkədə necə getməlidir və hesabatda nələr öz əksini tapmalıdır. Və bu baxımdan deyək ki, standart əslində ümumiyyətlə mədən sənayesində şəffaflıq təşəbbüsünü yeni bir müstəviyə qaldırdı. 2013-cü ilə qədər standart yox idi. Sadəcə MHT prosesi var idi. MHT-nin prinsipləri əsasında o üç tərəfli əsas o prinsip məsələsi ki, şirkətlər hasil edib hökumətə təhvil verdiklərini açıqlamalıdırlar. Hökumət şirkətlərdən aldıqlarını açıqlamalıdır və vətəndaş cəmiyyətdə bu prosesdə ictimai nəzarətçi funksiyasını yerinə yetirir. Belə bir ümumi yanaşma var idi. Hesabat hansı formada verilməsi, necə təqdim olunması, bu hesabatın ictimaiyyətə açıqlanması ilə bağlı bir çox məsələlər hökumətin öz ixtiyarında qalırdı. Və uzun müddət, məsələn, biz vətəndaş cəmiyyəti olaraq, ilkin olaraq bu prosesə qoşulan ölkədə, ölkənin vətəndaş cəmiyyəti olaraq, tələbimiz ondan ibarət idi ki, bu məlumatlar daha detallı olmalıdır. Detallaşdırılmış məlumatlar təqdim etməlidir. Ona görə ki, Azərbaycan bu prosesə ilkin olaraq qoşulan ölkə olmasına rəğmən, və daha çox hesabat təqdim edən ölkə olmasına rəğmən çox ümumi bir məlumat gedirdi. Ümumiləşdirilmiş qaydada, məsələn, biz bilmirdik ki, hansı şirkətlər, hansı vergi növləri və ya ödənişlər üzrə hökumətə nə qədər ödənişlər edir. Biz bilmirdik ki, hansı layihələr layihələr çərçivəsində hökumətə hansı ödənişlər olur. Biz ümumi bilirdik ki, hansı ödəniş növləri var və il ərzində ümumiyyətlə bütün şirkətlər hökumətə nə ödəniş edib. Vəssalam. 2013-cü ildə Sidney'də keçirilən qlobal konfransda standart qəbul olundu. O standartın tələbləri var idi. Orada əsasən hesabat iki hissədən ibarət olmalı idi. Konseptual məlumatlar hissəsi və tutuşdurulan məlumatlar hissəsi. Və orada həmin o məlumatlara qarşı konkret tələblər qoyulmuşdu ki, nələr açıqlanmalıdır, mütləq şəkildə hesabatı öz əksini tapmalıdır. Hansı məlumatların açıqlanmasını isə hökumətlərin ixtiyarına buraxılır ki, siz bunu stimullaşdırmaq üçün, yəni hökumət özü bunu eləsin. 2016-cı ildə biz sizlə iştirak elədiyimiz Lima konfransında isə artıq standartın yeni bir variantı qəbul olundu. Bu artıq doğrudan deyək ki, MHT prosesinin yeni bir mərhələyə qaldırılması deməkdir. Ona görə ki, artıq o dəyər zənciri üzrə bu sərvətlər, yeraltı sərvətlərə şirkətlərin cəlb olunması prosesindən başlanmış, həmin o məhsulun satılar ölkəyə və daxil olan vəsait və bu vəsaitin istifadəsinə qədər bütün prosesləri əhatə edən bir hesabatlıq sistemi qurulur. Bu hesabatlıq sistemindən əlavə həm də bütövlükdə MHT prosesinin özünə sadəcə olaraq, belə deyək də, əvvəlkindən fərqli olaraq bu proses ölkə iqtisadiyyatının islahatları aparılmasına onun rolu. Bax, bu məsələyə qədər gəlir. Yəni, bu baxımdan MHT tamamilə yeni bir mərhələyə qədəm qoyub. Standartın artıq indiki redaksiyasında, yeni redaksiyasında 7 ümumi tələb var. O 7 tələbin hər birinin içərisində də çox sayılı tələblər olmaqla
ümumilikdə haradasa 35-40'a qədər alt tələb mövcuddur. Yəni, artıq konkret bilinir ki, tələb nədir? Məsələn, belə deyək, birinci tələb çox tərəfli qrupun nəzarəti ilə bağlıdır. Bu, MHT-nin bütün mahiyyətini əhatə edir ki, burada hökumət necə iştirak etməlidir, şirkətlər necə iştirak etməlidir, vətəndaş cəmiyyəti bu prosesi necə qatılmalıdır və nəhayət çox tərəfli qrupun fəaliyyəti və o fəaliyyət prosesi hesabatlıqı necə təmin olmalıdır, hesabatlar necə açıqlanmalıdır. Bu, bütün MHT-nin mahiyyətidir və əgər diqqət edirsə, məhz Azərbaycan bu sonuncu qiymətləndirmədə hansı ki Azərbaycana yenə vaxt uzadıldı, orada əsas məsələlərdən biri vətəndaş cəmiyyətinin durumudur. Bəli. Ümumiyyətlə, Azərbaycanın statusunun endirilməsi məsələsi və hal-hazırda bu son idarə heyət toplantısında da Azərbaycanına əlavə vaxt verilməsi məsələsi məhz orada vətəndaş cəmiyyətinin iştirakçılığı məsələsində olan problemlərlə bağlıdır. Çünki hesab olunur ki, vətəndaş cəmiyyəti bu prosesin tam hüquqlu qərar qəbul edən bir tərəfidir və bu proseslərdə ictimai nəzarət təmin etməkdən əlavə bu prosesin əsas hərəkət verici qüvvələrindən biri də onun tam imkanı olmalıdır. Digər məntlər haqqında çox qısa bir məlumat verir. Məsələn, ikinci tələb lisensiyalar və müqavilələrlə bağlıdır. Tələbin də mahiyyəti və alt tələblər ondan ibarət ki, yeraltı sərvətlərin hasil olunmasına şirkətlər necə cəlb olunur, hansı şirkətlər bu prosesdə iştirak edir, onların həmin şirkətlərə nə qədər ərazi verilib ki, onlar oradan məhsul çıxara bilərlər. Bu lisensiyalar və ya müqavilələr cəmiyyətə, ictimaiyyətə açıqlanmalıdır. Bəli, yəni bu qədər məlumatlardır. Növbəti məsələ hasilatın monitorinqidir. Artıq hasilat həcmləri, haradan hasil olunur, hər bir məhsul növü üzrə ölkədə hasilatın həcmi nə qədərdir. Yəni bütün bu məlumatlar hesabatlarda öz əksini tapmalıdır. Gəlirlərin toplanması mərhələsi növbəti artıq hasil olmazdan əlavə bu hasil olunmuş xam mal materialı necə satılıb, satış prosesi hansı formada həyata keçirilib, gəlirlər necə ölkəyə daxil olur və hansı mənbələrdə toplanır, bununla bağlı açıqlamaları tələb edir. Növbəti mərhələ gəlirlərin bölüşdürülməsi mərhələsidir. Artıq bu ölkəyə daxil olan gəlirlərin ölkənin müxtəlif səviyyələri arasında, məsələn, əgər ölkədə ölkə və ölkənin bölgələri, əgər ölkənin digər belə deyək ki, subyektləri varsa, ümumi respublikanın digər subyektləri varsa, milli səviyyə, submilli səviyyədə onlara ödənişlər. Və nəhayət, sosial-iqtisadi töhfədir ki, mədən sənayesində əldə olunan gəlirlər əhalinin sosial-iqtisadi səviyyəsində, ölkənin sosial-iqtisadi inkişafına hansı təsirlər göstərib, hansı formada bu təsirlər var. Və nəhayət, sonuncu tələbdə, bayaq dediyim kimi, MHD prosesinin ölkədə ölkənin iqtisadi inkişafına və islahatların həyata keçirilməsinə töhfəsi nədən ibarətdir. Yəni, artıq biz bu məlumatları açıqlayırıq, cəmiyyət bundan məlumatlı olmalıdırdan keçirik, gəlib ona çatır ki, MHT prosesi elə bir idarə olunma olmalıdır ki, MHT ölkənin iqtisadi, ölkədə qəbul olunan iqtisadi qərarları təsir etməlidir. MHT prosesi hökumətin iqtisadi fəaliyyətində olan boşluqları ortaya çıxartmalıdır və həmin o boşluqların belə deyək ki, aradan qaldırılması istiqamətində islahatlar təklif etməlidir. Yəni, görürük ki, artıq yeni standart MHD prosesini çox önəmli bir islahat çevirir və həqiqətən də biz, məsələn, Beynəlxalq Konferansda iştirakçıda da gördük ki, burada iştirakçı olan ölkələrin böyük əksəriyyəti bu prosesi çox ciddi diqqət verirlər və arzuladığımız ondan ibarətdir ki, Azərbaycan da sadəcə olaraq MHD hesabatı verən bir ölkə yox, həm də MHD prosesinin bu tələblər, standartlı tələblərinə uyğun ölkədə MHD prosesini inkişaf etdirən bir ölkə olsun. Mükəmməl. Sağ olun. İlham müəllim, ilkin sualla bağlı, bu tələblərlə bağlı və bunun praktikada öz əksi ilə bağlı buyurun, nə sözünüz varsa. Görürsünüzmü, Azər müəllim, ümumiyyətlə, mədən sənayesində şəffaflıq təşəbbüsünün, mən deyərdim ki, bu ilkin fəlsəfəsini açıqladı və onun hansı istiqamətdə inkişaf demək o istiqamətini, o spektrini və indiyənəcən gələn durumunu təsvir elədi. Əvvəllər, yəni bir 13 il bundan qabaq bu proses o Juşeyim halında gələndə sadəcə iki prinsip ortada var idi. Yəni şirkətlərə deyilirdi ki, sən hökumətə ödədiyini açıqla, hökumətə də qeyd edilirdi ki, aldığını açıqla. Ortada elə bir şey yox idi. Və bundan sonraki proses nəyə görə deyilir? Məsəl üçün, bizim qonşumuz Türkmənistan Respublikası. Türkmənistanda indiyənəcə, yəni orada
neftlə, qazla zəngin olan bir ölkədir. Orada da Haslafın tam bölgesi sazişləri var. Və indiyənəcə imzalanmış sazişlər üzrə nə qədər, nəinki demək o şirkətlərdən alınan, nə qədər haslat olunur, o informasiya belə bilinmir. Nə qədər ixrac olunur, onu ancaq hətta BP-nin dünya hasılatı üzrə illik hesabatları ki var, onlar təxmin edirlər. Yəni, dəqiq məlumat yoxdur bu ölkə üzrə ki, orada nə qədər hasil edilir, nə qədər ixrac edilir və bu ölkənin dəqiq nə qədər gəliri ola bilər. Yəni, bizim cəmi cümlətənin 300 kilometr ayıran bir qonşumuzda dəqiq məlumat yoxdur. Heç onu deyim ki, heç İran barədə də dəqiq məlumatlar yoxdur. Yəni, qapalı bir ölkədir. Bu məlumatları ictimaiyyətə, yəni dünya ictimaiyyəti ilə bölüşdürür. Mədəni sənayesində təşəbbüs qlobal bir əhəmiyyətə malikdir ki, yəni buna Azərbaycanın da qoşulması, mən həddən artıq bir müsbət hal kimi baxıram ki, yəni kiçik bir rüşey, yavaş-yavaş, illər keçdikcə o rüşeyin ki, inkişaf edir, böyüyür və ətrafına o artıq adicə bir bitkini ki, adicə baxın, toxumdan səhrada suluyursan, sonra başlayır cücərməyə, ondan sonra yarpaqları əmələ gəlir, kölgə salır və zov verir, başlayır yekəlməyə. Bax, o həmin prosesədir. 10 ildən artıq bir proses keçdi. Düz 2013-cü ildə artıq nə əmələ gəldi? EITI Plus. Evet. Bu EITI Plus nə idi? EITI Plus artıq köklü bir dəyişiklik oldu. Yəni, onun qeyd elədilər ki, yox, artıq biz növbəti mərhələyə keçirik. Növbəti mərhələ, yəni bütün detallı məcbur elə bilər ki, yəni, əvvəl belə bir məsələ idi. Mən bu məlumatı verirəm. Yəni, söhbət gedir ki, tutaq ki, bir əməliyyat şirkətinin içərisində bir şirkət idi. Mən bu məlumatı verirəm, bitdi. İndi dedilər, yox, bax, bir, burdan 7 bölüm var. Siz bunun hamısını bir-bir o qrafaları doldurmalısınız, təqdim eləməlisiniz. Əgər onu təqdim eləməsəniz, demək, siz EITI prosesindən çıxarılırsınız. Yəni, şirkətlər qarşısında birbaşa olaraq tələb idi. Və o şirkətlər artıq ona əməl etməyə başladılar. İkinci bir məsələ nə idi? Məsəl üçün, şirkətlər sırf maliyyə ilə bağlı mənə toxunmaq istəyirəm. Şirkətlər qeyd edirlər ki, mən tutaq ki, Azərbaycan hökumətinə 1 milyard vəsait ödədim. Ancaq Azərbaycan hökuməti qeyd edirdi ki, mən aldım onu 989 milyon dollar. Orada məsələlər var idi ki, axı bu ödəyən zaman bundan bank vergisi tutulur. İkinci bir tərəfdə, bu həmin əməliyyatlar zamanı müxtəlif orada vergilərdən əlavə Azər müəllim o məsələləri çox yaxşı xırdalaya bilər. Məsəl üçün, bunlar Azərbaycan hökuməti ilə müxtəlif, məsəl üçün, bu neft fonduna o vəsait çatana qədər məsələn, gömrüklə bağlı, müxtəlif məsələlərlə bağlı, müəyyən satış əməliyyatları, kiçik demək, əməliyyat xərcləri demək. Yəni, bunları cəmiyyət bilmir. Ancaq orada onlar hamısı açılır, göstərilir və onlar daha şəffaf qaydada görsənir. Yəni, bu, mən belə deyim, cəmiyyətin o qədər maraqlandırması da, ancaq ekspertlər səviyyəsində bu onlar üçün daha geniş məkanlar açır ki, bax, bütün onların hamısını izləyə bilsin. Və artıq o məsələ ki, qalır, çox incə bir məqamdır. Məsəl üçün, əgər üstündən bir neçə il keçəndən sonra tutaq ki, yazılır ki, axı bunlar yığılır akkumulativ şəkildə. Tutaq ki, BP şirkəti deyir ki, 10 il ərzində Azərbaycana verdi 10 milyard, daha doğrusu Azərbaycan aldı ondan 10 milyard. Financial Times orada BP-dəki, daha doğrusu Britaniyadakı mənbələrə əsasən yazdı ki, yox, onlarda
bu rəqəm təqribən 800 milyon az olur. Və jurnalist bunu götürür, qeyd edir ki, bax, bu 800 milyon dollar bu korrupsiya əməliyyatları ola bilər. Əslində isə, məsəl üçün, bu şəffaf olan yerdə, yəni ki, bir MŞT hesabatında olan yerdə göstərilir ki, bax, bu elementlər həqiqətən də buna görə ora düşmür. Yəni, bunun özü əslində hökumətə xeyrinə olan bir məsələdir. Başqa bir məsələ nədən ibarətdir? Bax, görürsünüz, hökumətlər onun fərqindədirlər ki, daha çox. Yəni, klassik bir yanaşma var hökumətlərin. Mən aldığımı açıqlayıram, bu çox yaxşı bir şeydir. Şirkətlərə də onu tövsiyə edir ki, daha doğrusu deyir ki, siz də ödədiyinizi açıqlayın. Biz bununla da şəffaf olun. Yəni, əsas şəffaflığın mahiyyədir. Ancaq digər fəlsəfə odur ki, yəni, burada üçüncü tərəf də var ki, vətəndaş cəmiyyəti buna nəzarət edir. İctimai nəzarət edir. Ancaq bu vətəndaş cəmiyyəti, görürsünüz mü, İRK Plus'un əsas qayəsi nədir? Bu vətəndaş cəmiyyəti elə bir səviyyədə olmalıdır ki, bu ona nəzarət funksiyası, vətəndaş cəmiyyətinin ona paralel olaraq inkişafı, çünki vətəndaş cəmiyyəti lazım səviyyədə olmasa, onda faktiki olaraq bunu ona gətirib çıxarır ki, əgər hökumətlə, belə deyək də, səhv götürək, hökumətlə şirkətlər razılığa gəlsələr öz aralarında, vətəndaş cəmiyyəti də həddən artıq aşağı bir zəif olsa, vətəndaş cəmiyyəti onların ödəyib ilə aldığını necə ortaya çıxarda bilər? Yəni, demək, vətəndaş cəmiyyəti o səviyyədə, o cəmiyyətlərdə olmalıdır ki, həm o prosesdə normal nəzarət funksiyasını olsun, həm də bu inam olsun. Başqa bir məsələ nədir? Avropa Birliyində o tənzimləyici orqan ki, var, yəni ki, hansı ki, qiymətlərin, yəni monopol orqanları qiymətlərini ki, tənzimləyir. Onlar nəyə görə hökumətdən asılı deyirlər? Orada çox maraqlı bir məqam var. Deyir, bu hökumətlə cəmiyyət arasında, yəni onlar parlamentə baxır, amortizasiya rolunu oynayır. Hökumətə cəmiyyətin nifrəti yarana biləcək məsələləri onu aradan qaldır. Yəni, ekspertlərdən təşkil olunur, tamamilə o zeydən olunur. Bax, bu din, ümumiyyətlə götürəndə fəlsəfəsi, bax, bu deyilən MŞT-nin, odur ki, gələcəkdə bu resurs hökumətlərində həmişə nə olur? Bu 50-ci illərdən sonra həmişə cəmiyyətlə hakimiyyətlər arasında çünki alınan gəlirlər, qeyri-bərabər bölüşür. Sosial narahatlar yaşayır. Həmişə bunlar arasında bir olub demək olubdur. Yox, uçurum yox. Uçurum çox mülayim deyilmişdir. Əgər Afrikanı, Asiyanı götürür, Latin Amerikasını indiyənəcən bugünə götürsə, bunlar arasında bir-birinə nifrət olur. Ona görə, bax, bu MŞT-ni yaradır, bunu etmir. Bax, bu MŞT bu amortizasiya rolunu oynayır ki, bax, cəmiyyətin, vətəndaş cəmiyyətini inkişaf etdirir ki, bu hakimiyyət, şirkət, bax, onların qəlbin nə lazımdır ki, bu şirkətlər normal iştirak edə bilsinlər, fəaliyyət göstərə bilsinlər, orada biznesi inkişaf etdirə bilsinlər, hökumətlərə də versinlər, cəmiyyət də inkişaf etdirsinlər. Yəni, bunun çox uzaq görən, axı bu haradan ideya gəlib? Qərbdən gəlib, düzdür mü? Təbii, eləmi, istəkdən gəlib. Bu da cəmiyyətlərdə. Buna deyilir stability development-də dayanıqlı inkişaf. Dayanıqlı inkişaf nəticəsində bütöv cəmiyyət inkişaf edə bilsin. İndi gördünüz mü, bax bu, ümumilikdə, yəni 2013-cü ildə EIT Plus, ondan sonra bunun 2016-cı ildə növbəti hissəsi ki, yəni hasil edirəm, onu satıram, onu necə bölüşdürürəm, yəni mesaj bundan ibarətdir. Ona görə də, bax, burada bütün hər tərəfli şəkildə bunun fəlsəfəsindən qaynaqlanmaq və bunu düzgün cəmiyyətə izah etmək lazımdır ki, hakimiyyət,
şirkət, hasılatçı şirkət, vətəndaş cəmiyyəti, bunlar paralel inkişafının nəticəsində bu çox yaxşı bir imkanlar açır və buna hər tərəfli, mən deyərdim, bunu narazı olmaq və yaxud bunlar arasında intriqa salmaq, bunlar arasında birinə yaxşı baxıb, birinə pis baxmaq yox, bunlara geniş imkanlar yaradıb və bunu belə dənizdən okyana çıxartmaq səviyyəsinə lazımdır. Ancaq siz onu da gedin, bu hələ son deyil. Çünki bilirik ki, standartın bir tələbi var ki, o hələ yeni-yeni işləndir. Benefisiyar sahibliklə bağlı. Əmələ onunla bağlayırsın. Bu çox vacib məqamlardan biri. Bəli, yəni məsələ ondan ibarətdir ki, bu artıq o standartı doğrudan da MHD prosesini doğrudan da keyfiyyətli tamamilə yeni bir mərhələyə qaldıracaq. Ona görə ki, benefisiyar sahibliklə bağlı... Hazır müəllim, üzr istəyirəm. Mahiyyətində nə dayanır bax bu benefisiyar sahibliyi? Onu izah etmək istəyirəm ki, artıq MHD standartı hesab edir ki, yalnız şirkətlərin aldıqları, hökumətə ödədikləri, hökumət əldə etdiyi vəsaitlər deyil. Ümumiyyətlə, mədən sənayesində işləyən şirkətlər kimlərə məxsusdur? Bu şirkətlərdən kimlər faydalanır bu gəlirlərdən? Bu açıqlanmalıdır. Özə söhbət... Bəli, yəni söhbət, belə deyək, şirkətin hansısa şirkət tərəfindən yaradılmasından getmir. Söhbət bütün bu şirkətlərin arxasında dayanan sonuncu fiziki şəxslərdən gedir ki, bunlar kimlərdir? Kim faydalanır? Yəni bunun mahiyyətində dayanan odur ki, bayaqları İlham Hanım çox yaxşı dedi ki, zaman-zaman bu cür belə deyək, resurslara malik ölkələrdə o şirkətlərin arxasında dayanan həmin ölkənin rəhbərləri, məmurlar və s. olub. İndi deyir ki, və bu mütləq şəkildə korrupsiyaya aparıb çıxaran bir element sayılır. Bu korrupsiyanın qabağını alıb şəffaf təmin etmək üçün bu proses hesab edir ki, artıq yalnız şirkətlərin aldıqları, verdikləri, hansı şirkətlər iştirak eləyir demək azdır. Bu şirkətlərin kimə məxsus olması ortaya çıxarılsın və biz bilək ki, hökumət kimlərlə işləyir, hansı şirkətlərlə işləyir. Və bunun üçün təbii ki, bu asan bir məsələ deyil, bu zaman aparan məsələdir. 2017-ci ildən əvvəlki standart, birinci 2013-cü ildə qəbul olunanda məsələ belə qoyulmuşdu ki, 2016-cı ilin yanvarın birindən benefisiyar sahiblik məsələsi artıq tələkkün qoyulacaq. Lakin o vaxtı bir neçə ölkədə pilot qaydasında bunun tətbiqinə baxılanda məlum oldu ki, çox ciddi məsələlər var. Yəni bu benefisiyar sahibinin açıqlanması ilə bağlı. Çünki söhbət siyasi şəxslərdən gedə bilər. Siyasətdə olmayıb, siyasi baxımdan həssas, əhəmiyyətli insanlardan gedir ki, məsələn, kimlərdir bu adamlar? Bunun müəyyən olmasından gedir, terminologiyadan, o benefisiyar sahiblik terminologiyasının müəyyən olmasından və bunun hüquqi gətirilməsindən gedir ölkələrin. Bu baxımdan artıq 2017-ci ilin yanvarın birinə kimi hökumətlərə vaxt verilib ki, çox tərəfli qruplar vasitəsindən ki, onlar yol xəritəsi hazırlamalıdırlar. 2020-ci ilə kimi artıq o yol xəritəsi üzrə işlər qurulmalıdır və 2020-ci ildən artıq bu benefisiyar sahiblik açıqlanmalıdır. Yəni bunun mexanizmləri işləməlidir və artıq ondan sonraki hesabatlarda biz Azərbaycanda məsələn fəaliyyət göstərən yalnız şirkətləri və onların harada işləməsini deyil, o şirkətlərin kimi məxsus olması, kimlərin ondan fayda götürməsi haqqında məlumat olacaq ki, bu artıq MHD prosesini tamamlaşdıracaq. Eyni zamanda bu prosesin başqa bir elementi, biz zaman-zaman demişik ki, Azərbaycan MHD prosesində ən birinci qoşulan ölkələrdən biridir. Ən çox hesabat açıqlayan ölkələrdən biridir. İlham bəy də indi işi ilə bağlı, yəqin ki, həm neft şirkətinin, həm digər qurumlarla çox əlaqədədir. Deyə bilərsin, bugün Azərbaycanda hökumət qurumları nə qədər MHD prosesində məlumatlıdır? Demək olar ki, çox az bir hissə, çox. Deyərdim ki, bir çox qurumlara ümumiyyətlə gedib bu proses haqqında soruşanlar deyəcəklər, ona olan şeydir. Artıq MHD prosesi bunu yeni bir mərhələyə qaldırır. Hesab edir ki, MHD-nin tələbləri üzrə artıq o hökumət qurumlarının bu prosesi iştirakçılığı təmin olunmalıdır. Yəni, biz hesab edirsə ki, bu proses ölkədə iqtisadi inkişafa dəstək verməlidir, iqtisadi islahatlara dəstək verməlidir. Deməli, hökumətin bütün qurumları... Bəli. Və artıq vətəndaş cəmiyyətinin iştirakçılığı azdır. Hökumətin bütün qurumlarının bu prosesdə iştirakçılığı olmalıdır və buna da deyirlər ki, artıq o bu MHD prosesinin hökumət daxilində hərəkətə gətirilməsi, mainstreaming, yəni təbliğ olunması və geniş mənada müxtəlif dövlət qurumlarında bu prosesə cəlb olunmalıdır. Məsələn, bizim zaman-zaman dediyimiz bir problem var. Biz nə qədər MHD prosesində lider ölkələrdən biri olmuşsa da, həmin o şirkətlərin çox tərəfli qrupda iştirakçılığına baxın. Azərbaycanda çox tərəfli qrupda şirkətlər mətbuat xidmətləri səviyyəsində, ictimaiyyət əlaqələr şöbəsi səviyyəsində təmsil olunur.
Bəli. Ancaq Raqib müəllim siz də şahid olmuşdunuz ki, beynəlxalq konfransda Peruda Limada olanda digər ölkələrin çox tərəfli qrupun üzvləri, şirkətlərdən gələn adamlar, şirkətlərin prezidentləri, vitse prezidentləri səviyyəsində çox yüksək hansı qərar qəbul etmək səviyyəsində olan adamlardır. Və biz də hesab edirik ki, Azərbaycanda da növbəti mərhələlərdə həqiqətən çox tərəfli qrupda olan şirkət təmsilçiləri qərar qəbul edilməsində iştirak edən adamlar olmalı. Çünki bir çox hallarda hökumətlə çox tərəfli qrupda bizim müzakirələrimizdə biz onun şahidi oluruq ki, vətəndaş cəmiyyətindən hökumət öz mövqelərini deyə bilir. Şirkətlər deyirlər ki, biz bunu gedib rəhbərlə müzakirə etməliyik, sonra qərar verməliyik. Bəli, bəli. Yəni bir çox halda bax bu məsələ. Artıq bax bu problemlər öz həllini tapmalıdır. Eyni ilə də o bütün Azərbaycanda olan müxtəlif qurumlar, onların mədəniyyət sənayesində bu və ya digər formasında əlaqəsi olub olmamağına nəsib olmayaraq bu prosesə qatılmalıdır. Ona görə ki, bütün hökumət qurumları büdcə təşkilatlarıdır. Onlar neft gəlirlərindən və digər resurslardan əldə olunan gəlirlərdən bu və ya digər formada istifadə edirlər. Və o istifadənin cəmiyyətə verdiyi faydanın necə hesablanmasına bağlı məlumatlı olmalıdır. Yəni, bu baxımdan hesab edirəm ki, hələ MHD standartı özü belə inkişaf edən bir prosesdir. Təbii və təbii ki, bu baxımdan növbəti mərhələlərdə biz, belə deyək, biz bunu prosesin daha da dərinə işlə biləcəyinin şahidi olacağıq. Və eyniliklə, bu inkişaf edən bir prosesdir. Bayaq mənə qeyd edildi ki, təsəvvürün 2013-də bir variant idi. 2013-də bu tamam başqa bir variant, standart meydana çıxdı. 2016-da standart yeni bir elementi çıxdı. Təbii ki, standart tətbiq olunduqca, vətəndaş cəmiyyəti xüsusilə o şəffaflığa tələbləri artırdıqca, məlum olacaq ki, o standarta tələblərin sırasında yeni-yeni tələblər əlavə olmalıdır ki, bu proses daha belə deyək ki, özünün qarşısında qoyduğu mahiyyətinə çata bilsin. Mən bir şey əlavə eləmək istəyirəm. Yəni, dünya bax, bu prosesdə həddən sürətlə inkişaf edir. Və bunu daha aydın olması üçün mən nə ilə müqayisə edərdim? Təsəvvür edin ki, artıq Avropada Avro 6 standartında yanacaq tələbləri var və o yanacaqda avtomobillər istehsal olunur və o cür yanacaqlar. Azərbaycan Avro 2 standartında yanacaq istehsal edir və biz o yanacaqla avtomobil idarə edirik. Avro 4 standartlarının aşağı standartı avtomobil buraxmır. Bəli, biz 2020-ci ildə istəyirik ki, Avro 5 standartına keçək və dünya artıq 2020-ci ildə tamam başqa standartlarda olacaq və elektro ondan sonra robotlaşdırılmış, dünya çox güclü inkişaf edir. İndi siz təsəvvür edin. Bizdə bax bu MHT demək standartlarla bağlı ki, biz hesabatlar hazırlayırıq, belirləyirik. Onlar o qədər digər ölkələr bizi ötüb keçə bilərlər ki, biz əgər yəni Azərbaycan daxilində özümüzü toparlayıb şirkətlər, hökumət, vətəndaş cəmiyyəti bax o standartlarla ayaqlaşa bilməsək, bir də gözümüzü açacaq ki, onlar Avro 7-dədirlər. Biz hələ EITI 2013-cü il səviyyəsində nəsə eləməyəcək. Ona görə demək istəyirəm ki, biz gərək dünya ilə ayaqlaşaq. Yoxsa ki, çox geri qalacaq. Mən bir söz deyim. Yəni, siz danışırsınız çox gözəl yeni standartdan şəffaflığın tələbatlarından filan. Və səhv eləmirəmsə, yeni standartda əsas tələblərdən biri də prosesin, ümumiyyətlə, ölkədə gedən proseslərin MHT çərçivəsində bu gəlirlərdən istifadə olması falan da bu barədə vətəndaşların məlumatlıq səviyyəsinin olmasıdır. Və sizin bugün burada apardığınız müzakirələr də təbii ki, belə deyim də, kifayət qədər həm ekspert səviyyəsində kifayət qədər ciddidir. Amma mən soruşmaq istərdim, ümumiyyətlə, yeni hesabatlar və yaxud da o yeni hesabatlar üzərində hazırlanmış materiallardan deyək ki, yəni hesabatları xarakterizə edən materiallardır. Vətəndaşlar üçün əl çatandırmı, yararlıdırmı yəni vətəndaşlar? Nə dərəcədə yararlıdır və yaxud? Əvvəla, bu bir proses olaraq biz deyə bilmərik ki, bütün vətəndaşlar eyni dərəcədə bu proses haqqında məlumatlı ola bilərlər. Bayaqları İlhamın yaxşı bir söz dedi. Burada vətəndaş cəmiyyətinin rolu bir neçə mərhələdən ibarətdir. Birincisi, ölkədə doğrudan elə vətəndaş cəmiyyəti olmalıdır ki, ekspertlər olmalıdır ki, bu hesabatları təhlil edə bilsin, o rəqəmləri sistemləşdirə bilsin, onları cəmiyyətə təqdim edə bilsin, müxtəlif maraq qruplarına uyğun istəyir. İkincisi, jurnalistlər olmalıdır ki, zaman-zaman araşdırmalar aparılsın və
o araşdırmalar nəticəsində cəmiyyətə təqdim eləsin və nəhayət üçüncü mərhələ bunların cəmiyyətin başa düşdüyü formada təqdim eləməkdir. Məsələn, biz deyək ki, bunlar təbii ki, hər birinin özünə məxsus elementləri var. Hesabatlar saytlara yerləşdirilir. Bilirsiniz, Dövlət Neft Fondunun, Mədən Sənaye Şəffaf Təşəbbüsünün özünün ayrıca saytı var, bizim koalisiyamızın saytı var. Hesabatlar burada yerləşdirilir. Hesabatlardan bundan elektron formada bu enerji institutunun dəstəyi ilə bir xüsusi sayt yaradılıb. Bəli, belə deyək, elektron report saytı yaradılıb. Orada daha asan formada mənimsəlmək üçün yerləşdirilib. Bundan əlavə, həm koalisiya özü zaman-zaman müxtəlif belə deyək, elektron materiallar buraxır, roliklər və digər məlumatlandırma məlumatları buraxır və eyni zamanda koalisiyanın üzvləri rayonlarda tədbirlər keçirməklə, televiziyalarda tədbirlər keçirməklə bu barədə məlumatı yayırlar. Təbii ki, hökumətə qarşı elə MHD proses özündə ona qarşı qoyulan tərəflərdən biri ondan ibarətdir ki, çox tərəfli qrup bu məlumatların cəmiyyətə çatdırılmasına nail olmalı, təmin etməlidir. Ancaq bütün halda burada əsas ağırlıq qüvvəsi vətəndaş cəmiyyətinin üzərinə düşür. Vətəndaş cəmiyyətinin üzərinə düşən bu ağırlıq, məsələn, vətəndaş cəmiyyəti o rolu yerinə yetirməsi üçün də hökumətdən tələb olunan odur ki, vətəndaş cəmiyyəti üçün normal şərait yaratsın. Yəni, bu gün biz bu proses haqqında gedib istənilən rayonda, istənilən yerdə tədbir təşkil edib, cəmiyyətə bu barədə məlumat verməyi imkanımız olmalıdır. Bu imkanlar bizdə nə qədərdir? Bu, təbii ki, sualın ikinci tərəfi, əsas məsələlərdən biridir. Ona görə ki, Azərbaycan bir il bundan əvvəl, yəni ötən il Azərbaycanın statusunun aşağı indirilməsi məsələsi, bu ötən ay, oktyabrın 25-ci Azərbaycanın statusunun bərpa edilməməsi məsələsi, yenə vaxt verilməsi məsələsi, bilavasitə bununla bağlıdır ki, Azərbaycanda vətəndaş cəmiyyətinin bu prosesdə iştirakçılıq mühiti kifayət layiq səviyyədə deyil, kifayətlər deyil. Baxmayaraq ki, bütün beynəlxalq tədbirlərdə də Azərbaycanda vətəndaş cəmiyyətinin bu sahədə bacarıqları, keyfiyyəti qeyd olunub ki, Azərbaycan vətəndaş cəmiyyəti hesabatlara rəy vermə baxımından, proseslərlə bağlı çıxışlar səviyyəsində, yəni kifayətlər yaxşı bir vətəndaş cəmiyyəti var, peşəkar vətəndaş cəmiyyəti var. Lakin vətəndaş cəmiyyətinin prosesdə iştirakçılığına, tədbirlər keçirilməsinə, maliyyə almasına, onun rayonlarda müxtəlif təbəqələrə çatdırılmasında məhdudiyyətlər var və o məhdudiyyətlərin aradan qaldırılması tələb olunur hökumətdən. Mən bir sual vermək istəyirəm. Deməli, ümumiyyətlə, yəni mineral ehtiyatlarının istehsalı ilə məşğul olan çoxlu sayda ölkələr var, amma bu ölkələrin hamısı yəni bu təşəbbüsü tətbiq eləmir, yəni qoşulmur. Məsələn, bayaq siz misal çəkisiniz, Türkiyə, İran kimi, Rusiya kimi ölkələr var ki, qoşulmur. Və digər tərəfdən məsələnin ikinci tərəfi var ki, biz kimi ölkələr də qoşulmuşuq. İndi müəyyən dərəcədə razı, narazı qüvvələr var, amma belə deyim də, hər halda proses gedir və prosesdə inkişaf və proses getdikcə də siz dediyiniz kimi, yəni standart qəbul olundu, sonra standartın təkmilləşməsi gedir, artıq benefisiar sahibliyi və digər məsələ ola bilər, sabah başqa bir tələblər ortaya çıxacaq. Yəni, ümumiyyətlə, bu, belə deyim də, prosesin dərinləşməsi, tələblərin artması və təbii ki, zəruri olaraq hansı ölkələrdə ki, belə deyim də, ehtiyat olunur ki, bu ölkələr şəffaflıq tətbiq olunsun da. Yəni, prosesin inkişafın kölgə altına qoymurmu? Məsələn, Azərbaycan və yaxud sabah başqa ölkə tutalım, həmin o qoşulmayan ölkələrə qoşulub prosesdən çıxmaqla, tədricən azalmaqla gözlənilmir ki, yəni proses iflasa uğraya bilər. Sualın mahiyyəti məncə ondan ibarətdir ki, bu qədər standart tələb, şəffaflıq tələblərinin artması hökumətlər buna qorxutmayacaq. Məsələn, ondan ibarətdir ki, təbii ki, belə bir təhlükə var, belə bir risk var. Ancaq artıq proseslər, İlham Əlim çox yaxşı dedi ki, dünya o qədər sürətlə inkişaf edir ki, bu proseslər də o qədər sürətlə inkişaf edir və qloballaşır ki, bəzən hökumətlər bu prosesə qoşulmadıqlarına görə peşman ola bilərlər. Yəni, şəffaflıqdan qaçmaq meyli nə qədər arzu olunsa da, bu cür beynəlxalq təşkilatlarda üzv olmaqdan qaçmaq onlara daha böyük ziyan vura bilər. Söhbət nədən gedir? Məsələn, artıq beynəlxalq maliyyə qurumları ölkəyə kredit ayırarkən bu cür şəffaflıq qurumda ölkənin iştirakçılıq səviyyəsi nəzərə alınır. Və hökumətə deyirlər ki, əgər kredit almaq istəyirsən, şəffaflığı nümayiş elədir. Şəffaflıq da haradadır? Bu gün ən böyük şəffaflıq təşəbbüslərindən biri budur. İkincisi, açıq hökumət tərəfdaşlığıdır. Və hökumətlər bu cür təşkilatlardan qaçacaqsa, onlar özlərini qapalı bir çərçivəyə salmış olacaqlar və inkişafında problemlər yaranacaq. Yəni, bu baxımdan mən həqiqətən də İlham Əlim bayaq dediyi fikri bir daha təkrar edirəm ki, hökumətlər əgər irəliyə doğru qabağa getmək istəyirlərsə,
gələcək inkişafı düşünürlərsə, bu cür qlobal proseslərdə nəyinki sadəcə olaraq üzv olmalıdır, bunlarda çox fəal iştirak etməlidir. Və biz hər zaman dediyimiz bir şey var, biz arzulayırıq ki, Azərbaycan nəyin standartın tələblərinə əməl eləsin, hətta təşviq olunan məsələlərdə icra eləsin, biraz özü hər zaman təşəbbüskar rolunda çıxış eləsək, Azərbaycan nümunə kimi göstərsinlər, bax, filan məsələni heç bir ölkə eləməyib, Azərbaycan edib. Bu, ölkəyə dividend gətirən bir məsələdir. Buyurun. İqtisadi maraqlar hər şeydən üstün olur. Mən bir şeyi xatırlatmaq istəyirəm ki, Rusiya tarixçiləri artıq özləri sübut edir ki, Çar Rusiyasında birinci Duma seçkilərinin keçirilməsinin demək, buna səbəb heç də Rusiyada demokratikləşmə və sosial demokratiyanın demək, təzahürləri yox. Rusiyada taxıl istehsalının azalması, gəlirlərin aşağı düşməsi və Rusiyanın demək, qərb ölkələrindən kredit istəməsi səbəb olur. Və onlar da qeyd ediblər ki, bununla bağlı siz bir zəmanət verilməlisiniz və bu zəmanəti də parlamentiniz olmalıdır ki, təsdiq eləsin hökumətə. Bunların da parlamentdə yox imiş. Tez tələsi parlamentə keçirilir. İkinci bir tərəfdə, məsələn, Rusiya EITR-ın üzvü deyil. Ancaq Rusiyada bugün şəffaflıq demək, göstəricilərinə biz baxsaq, bir çox bu şəffaflıq təşəbbüsündə olan ölkələrlə onlardan qat-qat yüksək demək, göstəricilərə malikdir. Nəyə görə? Çünki Rusiyada bu səhmdar cəmiyyət formasındadırlar və o səhmdar cəmiyyət formasında olduğundan onların səhmdarları hər rüb və ikinci bir tərəfdən Rusiyadakı şirkətlərin bir çoxu London, Tokyo, Hong Kong birjalarında fond birjalarına çıxıblar. Şəffaflığa məcburdurlar. Şəffaflıqdan onlar yəni yayına bilməzlər. Plus-plusdadırlar. Bu baxımdan yəni burada iqtisadi rüçaqlar var və bunların qərblə, şərqlə bağlılığı, yəni dünya ilə, sivil dünya ilə bağlılığı daha çoxdur. Nəinki o qapalı ölkələrlə. Və nəticə etibarilə o iqtisadi məsələlər o şəffaflığın əsas məsələsidir. Nə qədər dünyaya çox bağlı olursan, nə qədər dünya ilə sənin maliyyə bağlantıların çox olur, səndən o şəffaflığı, o şəffaflıq belə deyim də, indekslərinin açılmasını tələb edirlər. Ona görə də mən hesab etmirəm ki, hər hansı bir şəkildə hökumət maraqlısı. İndi siz baxın, bu Türkmenistan çox qapalı bir ölkədir. Ancaq o heç gözləmədiyi halda birdən-birə o qədər demək gəlirləri aşağı düşür ki. Yəni Rusiyaya belə dövlət başçısı səfər elədi, ancaq bir şey yaradı. Demək əvvəl-axır o orada hansısa bir islahatlara gedəcək. Və o islahatların nəticəsi olaraq orada biz inşallah müəyyən artıq açıqlığı, şəffaflığı görəcəyik. Mən də bir əlavə edeyim. İndi məsələn ibarətdir ki, şəffaflıqdan söhbət gedəndə əvvəllər Amerika kimi, Almaniya kimi, Fransa kimi, Norveç kimi ölkələr bu təşəbbüsün üzvü deyildi. Çünki hesab edirdilər ki, onlar dəstək verən hökumətlər kimi və hesab olunur ki, bütün məlumatları onlarda tapmaq çox asandır. Ancaq artıq bu hökumətlər belə bu prosesə qoşulurlar və prosesə qoşulanların siyasəti getdikcə genişlənir. Yəni artıq belə görünür ki, bütün ölkələr bu prosesə qoşulacaqlar. Hətta nəinki mədən belə deyək də təbii resurslara malik ölkələr, tranzit keçən ölkələr də ona üzv olmaq istəyirlər. Hətta meşələrə malik ölkələr də hesab edirlər ki, meşə resursları özü də təbii resurslardır və bunlar da bu prosesə cəlb olunmalıdır. Yəni artıq həqiqətən də inkişaf etmək istəyən ölkələrin çoxsu bu təşəbbüsə qoşulmağa meyillidirlər ki, bu o qloballaşmanı əlaqələr genişləndirir. Yəni o baxımdan hesab edirəm ki, bugün inkişaf etmiş ölkələrin də bu prosesə qoşulması artıq hökumətlərə əlavə stimullar yaratmalıdır ki, biz niyə burdan kənarda qalaq. Onsuz da Azərbaycan Dünya Ticarət Təşkilatı kimi dünyanın bütün ölkələrini əhatə etmiş bir qurumun hələ də kənardadır. Biz də bu qədər bütün qurumlardan kənarda qala bilmərik. Azər müəllim, çox sağ olun. İlham müəllim, təşəkkür edirəm də gəldiyinizə görə, dəvətimizə qəbul edəsiniz. Hörmətli tamaşaçılar, ölkəmizin sərvətlərinə vətəndaşlarımızı xəbərdar edək. Adlı layihənin
bir hissəsi olaraq internet televiziyasının ilkin çəkilişimiz başa çatdı. Xatırladım ki, bu layihənin ərsə gəlməsinə bizə dəstək verən təşkilat Azərbaycan Respublikasının prezidentinin yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstək şurası idi. Sağ olun, növbəti görüşlərdə görüşənədək.